Xəbər verildiyi kimi, bir neçə gün əvvəl Milli Məclis əmək pensiyaları haqqında qanunda dəyişikliklər təsdiqləyib. Yenilik 43 dəyişikliyə əhatədir. 1.7 xəbər verir ki, iqtisadşə ekspert Quba dəğlı oğlu pensiyalarla bağlı bir sıra dəyişiklikləri açıqlayaraq izah edib. Beləliklə, 1. dəyişikliklər 18-20 min pensiyacısının təqətidə təsir göstərəcək ki, bu da ümumi lükdə 1.6% pensiyasını əhatədir. 2. dəyişikliklər üçün 4.2 milyon manat vəsait ayrılacaq ki, bu da gəlinlər pensiyaları üçün nəzərdə tutulan vəsaitin 0.8%-ni təşkil edir. 3. Dəyişikliklər pensiya yaşının azaldılmasına deyil, artırılmasına xidmət edir. Belə ki, gəlinlərin iyul ayının 1-dən qadınlar üçün pensiya hüququ 63 il 6 aydan sonra yaranacaq. 4. Dəyişikliklərin yaşa görə müavinətə təsiri yoxdur. Qocalıq müavinəti 180 manat olaraq qalır. 5. Dəyişiklərin minimum pensiyaya təsir olmayacaq. Pensiyaların minimum məbləği 240 manat olaraq qalır. 6. Aylıq 240 manatdan yüksək pensiya almaq üçün pensiyasının pensiya kapitalı 34560 manatdan çox olmalıdır. Başqa sözlə, ən azı 25 il işləyib 34560 manat pensiya kapitalı toplayan 65 yaşlı kişi, 63 yaş yarım yaşlı qadın 2023-cü ildə pensiyaya çıxarkən ayda 240 manat təqiq alacaq. 7. Ekstansiv pensiya kapitalı ilə bağlı yığımları və pensiyacıların əldə edəcəyi gəlirləri bank əmanətləri və onun gəlirləri ilə müqayis edib. 34560 manatı bankda depozitə qoyub aylıq pensiya məbləğindən dəfələrlə çox faizi gəliri əldə etmək mümkündür. Məsələn, 34600 manatı Akses Bankda 24 ay müddətində qoyanda illik 9.5 faiz və ya 3287 manat gəlir əldə etmək mümkündür. Bu da ayda 274 manatdır. Göründüyü kimi, əmanətin gətirdiyi aylıq faiz gəliri aylıq minimum pensiya məbləğindən 34 manat çoxdur. Beləliklə də 2 il e, 6574 manat faiz gəliri qazanmaq və müddətin yekununda da 34560 manat əmanətini geri götürmək mümkündür. 8 Müsbət gözlənti odur ki, gələcəkdən pensiyalar 14-15 faiz zəmində indeksləşdiriləcək, yəni artırılacaq. Amma bu növbəti il pensiyaya çıxanlara şamil olmayacaq. Ancaq hazırda pensiya alanların pensiyaları bu il üçün nominal əmək haqqının artımına uyğun olaraq 1 yanvar tarixindən indeksləşdirilərək artırılacaq.